Salam hörmət ve değerli kanalımızın izleyicileri, bugün size təqdim edeceğimiz baxın, bu güzel ev masazırda Prospekt yoldan təxminən 60 metr mesafede yerleşir. Zahmet olmasa videomuzu sonuna kadar izleyin ki ev hakkında tam etraflı məlumat ala bilirsiniz. Ev şəxsi evdir, qoşa daşla dikilib, ara kəsmələr nə kimi qoşa daşdır, fərqli üslubda gözəl dizaynlı belə bir 6 otaqlı yüksək keyfiyyətdə tikilişe sahip olan güzel bir evdir. Zahmet olmasa videomuzu sonuna kadar izleyin ki ev hakkında tam etraflı məlumat ala bilirsiniz. Dostlar, ev ümumilikdə 4 sot yarımdır. Evin dört bir tarafında da keçmeye yeri var. Çöldən görünüşü baxın, bu formadadır. Ümumilikdə 4.5 sotdan ibarət sənədi kupça olan belə bir evdir. Evin karşısına kadar asfalt yoldur. Həyətində ağacı və belə bir fəvvarəsi də var. Buranı havuz kimi də istifadə edə bilərsiniz. Burada əlavə belə bir qaraj da yerləşir. Buranı otaq kimi də istifadə edə bilərsiniz. Baxın, bura evin sağ hissəsidir. Evin digər tərəfini də sizə göstərim. Burada əlavə ehtiyat çəndə yerləşir. Dostlar, bir daha təkrarlayım. Qoşa daşla dikilib, evin ara kəsmələrinə kimi qoşa daşdır. Baxın, burada əlavə belə bir artıq əşyalarınızı yerləşdirmək üçün də kladovkası var. Evin digər tərəfindən kladovkanın arxasına da keçmək üçün xüsusi yeri vardır. Dostlar, evin baxın, birinci mərtəbəsi, ara kəsməsi, hətta üstü belə betondur. Yəni, yüksək keyfiyyətli tikilişə sahibdir. Keçək indi evin içərisini sizə təqdim edeyim. Baxın, bura giriş hissəsidir. Dostlar, birinci mərtəbə təmirsiz, ikinci mərtəbə isə təmirlidir. Baxın, ikinci mərtəbəyə qalxılan pilləkəni buradandır. Pilləkəni də betondur. Birinci mərtəbədə otaqlara giriş buradandır. Baxın, bura qonaq otağı sayılır. Yəni, bu mərtəbədə 3 otaqdan ibarətdir. Əlavə santer qovşağı da var. Baxın, birinci mərtəbə ilə ikinci mərtəbənin ara kəsməsi də betondur. Baxın, otaqların belə ara kəsməsi qoşa daşdır. Evdə yaşayış olmadığı üçün birinci mərtəbədə artıq əşyalarını ev sahibi yerləşdirib. Yəni, birinci mərtəbəyə təmir lazımdır. Dostlar, bu arada evin kvadratı 220 kvadratdan çoxdur. Bura ikinci yataq otağıdır. Dostlar, az öncə həyətdən göstərdiyim qaraja isə evin içərisinin girişi buradandır. Yəni, burada da artıq əşyalarını ev sahibi yerləşdirib. Bu hissəni də hasarlayıb, pəncərə qoyub, əlavə otaqda edə bilərsiniz. Yəni, qaraj kimi də, otaq kimi də istifadə etmə imkanı var. Burada isə yerləşir dördüncü otağı. Yəni, mətbəx kimi də istifadə edə bilərsiniz. Rahatlıqla iki ailə yaşaya biləcək. Genişlikdə gözəl tikilişə sahib belə bir evdir. Burada isə yerləşir birinci mərtəbədə olan santer qovşağının girişi. Bura isə birinci mərtəbədə olan santer qovşağıdır. Yəni, gördüyünüz kimi böyükdür. İndi isə keçək evin ikinci mərtəbəsinə. Dostlar, bura ikinci mərtəbənin dəhlizidir. Baxın, dəhlizinin qarşısında kombisi də yerləşir. Belə bir
Geniş dəhlizi vardır. Dəhlizin pəncərəsi öz həyətinə baxır. İndi isə keçək, deməli, otaqlara. Deməli, burada yerləşir qonaq otağı. Baxın, belə bir geniş, gözəl qonaq otağı var. Hər bir otaqda radiatorları quraşdırılıb. Burada da əlavə belə bir dəhliz yerləşir ki, bu dəhliz mətbəxlə sanitar qovşağını ayırır. Baxın, burada belə bir gözəl geniş sanitar qovşağı var. Hətta sanitar qovşağına da radiatoruna kimi hər bir şey quraşdırılıb. Baxın, belə bir geniş sanitar qovşağı vardır. Burada isə yerləşir evin mətbəxi. Mətbəx isə istipoldan ibarətdir. Belə bir mətbəx mebeli var. İndi isə keçək ikinci mərtəbədə olan yataq otaqlarına. Baxın, bura birinci yataq otağıdır. Hər bir otağına sərbəst şəkildə pəncərə düşür. Burada isə yerləşir evin üçüncü otağı, yəni ikinci mərtəbədə olan ikinci yataq otağı. Dostlar, ev ümumilikdə 6 otaq, 2 mərtəbəli, tam 2 ailənin yaşaya biləcəyi gözəl, ideal tikilişə sahib olan gözəl qoşadaşdan tikilmiş mərtəbələr arası və damı da monolit betondan ibarət ara kəsmələrinə kimi qoşadaşla tikilmiş şəxsi bir evdir. 4.5 sotdan ibarətdir. Evin ümumilikdə kvadratı 220 kvadratdan çoxdur. Əşyalı formada satılır. Dostlar, evin qiyməti 120 min manatdır. Yerini bir daha təkrarlayayım. Masazırda Prospekt yoldan 50 metr məsafədə yerləşir. Qaz su işıq daimidir. Ən əsas məsələlərdən biri olan sənədi kupçadır. Dostlar, evimizdən bu qədər. Kanalımıza abunə olub bildirişlər tonunuzu açıq saxlayıb yeni mənzillərdən və evlərdən xəbərdar ola bilərsiniz. Videomuzu bəyənib öz fikrinizi rəy bölməsində yazıb bizi Instagram səhifəmizdən izləməyi unutmayın. Sağ olun, gələn görüşlərə dək.